Salam. Bu dərsimizdə mətnlərlə, yəni stringlərlə işləməyi öyrənəcəyik. Pythonda mətin tipli dataları saxlamaq üçün string data typından istifadə olunur. Bəs string nədir? Onu necə yaradırıq, necə istifadə edə bilərik, onu öyrənək. Pythonda string yaratmaq üçün iki üsul var. Tək dırnaq və ya cüt dırnaq istifadə edə bilərik. Heç bir fərqi yoxdur. Bu dırnaqlar arasında yazdığımız bütün hər şey string data typına daxildir. Bu dırnaqların hər ikisi eyni işi görür. Lakin əgər biz mətn daxilində xüsusilə dırnaq işarəsindən istifadə etmək istəyiriksə, birini digərinin daxilində istifadə edə bilərik. Məsələn, və ya cüt dırnaqla yazsaq, fərq etmir. Hər ikisi eynidir. Amma mən salam dostum yazmaq istəyirəmsə, dırnaq içərisində, bu zaman stringimi tək dırnaqla açdığım üçün cüt dırnaq yaradıram və ona dırnaq işarəsi daxilində yazmaq istədiyim sözü yazdım. Sonra yenidən onun cüt dırnağını daxil edirəm və stringimi bitirirəm. Bu formada Python bunu cüt dırnaq kimi tanıyır və onu error qaytarmır. Bəs başqa bir yolu necə ola bilər? Bu zaman bu simvoldan istifadə edə bilərik. Bu qaçış simvolu kimi də tanınır. Əgər mətn içərisində xarici dırnaqdan başqa bir dırnaq istifadə olunacaqsa, Python onu qarışdırmaması üçün bundan istifadə olunur və bu səbəbdən qaçış simvolu kimi tanınır. Məsələn, gördüyünüz kimi olduğu kimi götürdü və qəbul etdi. Pythonda string mətn məlumatlarını saxlamaq üçün istifadə olunur. Bir və ya daha çox simvoldan ibarət ola bilər. Bura istifadəçi məlumatları, mesajlar, yazılar, rəqəmlər və hər şey daxildir. Yəni dırnaq içərisində yazdığımız hər şey string tipindədir. String bu məlumatları proqramda saxlamağa və emal etməyə kömək edir. Stringlərdə hər bir simvolun bir mövqeyi var. Yəni Python onların hər birini indeksləyir. Pythonda indeksləmə sıfırdan başlayır. İlk simvolun indeksi sıfırdır. Yəni biz A bərabərdir 0 yazsaq, bizə S qaytaracaq. Çünki A-nın ilk simvolu S-dir. Biz məsələn A-da üçüncü simvolu görmək istəyirik. Bu zaman A3 yazmağımız kifayətdir ki, onun üçüncü simvolunu bizə qaytarsın. Yəni 0, 1, 2, 3. Üçüncü indeksimizdəki simvolumuz A-dır. Python boşluğu, dırnaq işarəsinin hamısını simvol kimi qəbul edir. Simvoldan əlavə stringin biz bir neçə hissəsini götürmək istəyirik. Məsələn, bizim Azərbaycan deyə bir tekstimiz var. Biz onun daxilində ilk 4 simvolunu görmək istəyirik. Bu zaman 0, hansı ki hardan başlasın onu qeyd edirik və daha sonra bitmə indeksini qeyd edirik. Biz 4 simvolu istəyiriksə 4 daxil edirik və bu qədər. Bizə 0-dan başlayaraq 0, 1, 2, 3. Üçüncü indeksə qədər 4 simvolu qaytarır. Burada yazdığımız indeks daxil olmur, amma bu daxildir. Bəs biz 4 simvolu bu formada deyil də, məsələn, mən istəyirəm ki, A-nı qaytarsın, sonra bir simvol keçsin, Y-ni qaytarsın, sonra bir simvol keçsin, B-ni qaytarsın. Bu zaman bunu necə edə bilərik? Burada 0-dan başlasın, 9-cu simvola qədər geçsin və addım ölçüsü olaraq da 2 yazıram. Yəni birini keçsin, ikincini mənə qaytarsın.
Bu formada A-nı qaytarır, yəni sıfırıncı indeksi qaytarır. Sonra addım olaraq 2 qoymuşuq, yəni 1, 2, ikincini mənə verir. Sonra yenidən 1, 2, ikincini mənə verir. Ta ki indeksi 9 olana qədər 9-uncunu mənə qaytarmır. Pythonda stringlərlə bağlı əməliyyatlardan bir digəri onların birləşdirilməsidir. Stringləri bir neçə üsulla birləşdirə bilərik, funksiyalardan da istifadə edə bilərik və ən sadə üsulu ə, class işarəsini istifadə etməkdir. Məsələn, text'i class işarəsi qoyuruq və yenidən class A yazırıq. Yəni bu formada hamısını birləşdirərək bizə qaytardı. Pythonda stringin bir çox funksiyaları var. Onları ilə hər biri ilə detallı növbəti dərsimizdə danışacağıq. Bunlardan bir neçəsini nümunə kimi göstərməli olsam, məsələn, biz istəyirik ki, bütün simvolları böyük hərflə yazılsın. Bu zaman upper simvolundan istifadə etməyimiz kifayətdir ki, hamısını böyük hərfdə bizə qaytaracaq. Və ya mən hamısının kiçik hərflə yazılmasını istəyirəm. Bu zaman lower funksiyası istifadə etməliyəm. Mən tekstimin uzunluğunu görmək istəyirəm. Yəni neçə simvoldan ibarətdir. Len funksiyası istifadə edə bilərəm və s. Yəni funksiyaların sayı çoxdur. Hər biri ilə detallı danışmaq lazımdır. Digər bir stringlərdə mövzu isə çoxsətirli stringlərdir. Məsələn, biz bir dəyişən yaradırıq və burada sadəcə bu dırnağı açıb içərisində hər hansı bir şey yazırıq. Bu tək sətirli stringdir. Yəni bu problem deyil. Amma biz növbəti belə edib başqa bir şey yazsaq, bu zaman gördüyünüz kimi errorla qarşılaşacağıq. Çünki bu çoxsətirli stringə gedir və Python bunu düzgün qəbul etmir. Çoxsətirli stringləri yazmaq üçün 3 dırnaqdan istifadə etməliyik. Məsələn, mətin bərabərdir. Bu formada yazsam, Python mənə error qaytarmayacaq. Yəni, çünki bu 3 cüt dırnaqdan istifadə edərək biz çoxsətirli stringləri yaza bilərik. Bu dərsimizdə string nədir, necə yazılır, onların indekslənməsi və necə birləşdirmək olar onu öyrəndik.